Fevralın 6-sında Türkiyənin Malatya şəhərində baş vermiş zəlzələ səbəbindən dağıntılarının altında qalan Azərbaycanlı tələbələrin nəşi Saba fevralın 16-sı Azərbaycana gətiriləcək. Lentaz ölkəyə gətirilən tələbələrin dəfin yerlərini müəyyənləşdirib. Belə ki, Malatya şəhərindəki İnönü Universitetinin Psixologiya fakültəsinin 3-cü kurs tələbəsi Samir Quliyevin ailəsi gədəbəydə yaşayır. Mərhum həmin rayonun qəbristanlığında sonuncu mənzilə yola salınacaq. Universitetin magistr tələbəsi Gündüz Nəzərzadə Sumqayıt Eyni zamanda 4-cü kurs tələbəsi Hümmam İsmayilovun Sumqayıt şəhərinin Corad qəbristanlığında torpağa tapşırılacaq. Həmçinin universitetin sonuncu kursunda təhsil alan Şahin Vəliyev də Gəncədə dəfn olunacaq.